kimlər nigaha daxil ola bilmir? Bununla da bağlı yeni bir müəyyən istisnalar gətirildi. Bunlarla bağlı təbii daha genişləndirildi. Kimlərdir? Birincisi yaxın qohumlar. Burada valideynlərlə uşaqlardır, nənə baba ilə nəvələrdir, doğma ögey bacı qardaşlardır, yəni ümumi ata anası olan şəxslər. Eyni zamanda övladlığa götürənlər. Qardaşların və bacıların ümumi bioloji ata və nənəsi olan uşaqları. Eyni zamanda bioloji qohumluğu olan əmi, dayı, qardaş, bacı və həmçinin bibi xalan, qardaş, bacı, oğlu. Yəni bu 2025-ci ilin iyulun 1-dən qeydiyyata alındı. Məsələn, indi burada bir sual çıxa bilər ki, yəni bəzi hallarda soruşurlar. Məsələn, bizdə belə bir məhdudiyyət var, bu xala uşağı, bibi uşağı, dayı uşağı ilə nigaha daxil olması ilə bağlı. Amma müəyyən xarici ölkələr var ki, orada bu yoxdur. Məsələn, sual verirlər ki, tutaq ki, Rusiyada 2 xala uşağı və dayı uşağı, bibi uşağı nigaha daxil olur. Sonra bizim o nigahı tanıyacaqmı?